Metronun 28 may stansiyasında qatarın altına yıxılan şəxs ölüb. O, Bakıya işləməyə gələn 55 yaşlı Şirvan sakini Rövşən Abuşovdu. Ulduz stansiyasında qatar yoluna düşən sərnişinin isə ayaqları amputasiya olunub. Son günlər hər iki hadisə sosial şəbəkələrdə də geniş müzakirə olunur. Baş vermiş bu hadisələri metrodakı sıxlıqla əlaqələndirənlər də var. Bəs bu fikirlərin əsası varmı? Metrodakı sıxlığı hər gün bu nəqliyyat növündən istifadə edənlər də təsdiqləyir. Biz podroqamla moldan çıxmışdıq. Orada təxmini 40 dəqiqə girişdə gözlədik ki, orada qəza baş vermişdi. İçərdəki insanlar da çox işçilər ağlamaq tutmuşdular, özlərini çox pis hiss edirdilər. Gözləyirdi, çox narahat oldum. Hətta minmək istəmirdi metroya. Metrodan hamımız istifadə edirik. Ona görə də diqqətli olmaq lazımdır ki, bu hadisələr baş verməsin. Narahatçılıq əlbəttə ki, sıxlıq olmasın, problem yaranmasın. Hamı da rahat evinə işinə gedə bilsin. Cəmağa çoxalır, metro əli qalıb öz istiqamətdə, öz dar yolunda. Metronun Ulduz stansiyasında qatar yoluna yıxılan şəxs isə 20 yaşlı Əmrəliyev İlkin Elnur oğludur. Hazırda onun vəziyyəti ağır stabildir. Ötən gün Ulduz metro stansiyasında qatar yoluna düşən şəxs kliniki tibbi mərkəzə hospitalizasiya olunub, onun hər iki ayağı amputasiya olunub. Hal-hazırda vəziyyəti ağır stabildir, müalicəsi reanimasiya şəraitində davam etdirilir. Hər iki oxşar hadisə metroda sıxlığın yaratdığı problem kimi göstərilsə də, Bakı Metropolitenin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov iddiaların əsassız olduğunu deyir. Onun sözlərinə görə məsələ barədə aidiyyatı qurumların hesabatı əsas götürüləcək. Bəs belə halların qarşısını almaq üçün metroda təhlükəsizlik tədbirlərinin artırılması, daha dəqiq desək, platforma qaplarının qurulması mümkündürmü? Platforma qaplarının quraşdırılması ilə bağlı da zamanında bütün araşdırmalar aparılıb, texniki reallıqlar və texniki imkanlar xüsusi qiymətləndirilib. Bununla bağlı təbii ki, kifayət qədər böyük maliyyə vəsaiti lazımdır, kifayət qədər uzunmüddətli işlər görülməlidir. Metropolitenin rəsmisi qeyd edib ki, metro stansiyalarında platforma qaplarının qurulmasının nə qədər effektiv ola biləcəyi hazırda qiymətləndirmə mərhələsindədir.